Ben anlayamıyorum. Allah Allah mən qorxum, Allah'ım sen de korusun. Bütün askerlerimizi Allah korusun. Hem de şahitlerimizi Allah ben verelim. Çok sağ ol. Ceyran bacı, vəziyyət necədir? Şükür, yaxşı var. Pul verim sənə. Pul göndəriblər sənə. Nəzərim var. Hə, nəzərlərim var məndə. Verim mi? Hə. Ay, sağ ol. Yaxşı, onda 30 gedək Günəldilər. Günəldilərə pul verəcəm. Oradan sənə pulunu verim. Günəldilər? Hə, Günəldilər var. Hansı verim? Deyil, o... Salam. Axşamınız xeyir olsun. Əziz və hörmətli, dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. Və hər birinizi Günel balanın evindən salamlayırıq. Biz bir müddətdir. 2 aydan artıq ki, Günel balamızı yenitə götürmürük. Səbəb kimi, Günel balamız Gədəbəy rayonunda olduğu üçün və bizə həm də bildiyiniz kimi Ukraynadan Rizvan Həkim vəsait yollamışdı bizim hesabımıza və o vəsaitdən 50 manatda Günel balaya yollamışdı. Biz elə bir neçə dəfə əlaqə saxladıq Günel balamızla ki, hansı günü gəlsə o vəsaiti Günel balaya təqdim edir. Və artıq Günel bala gəlir, şükürlər olsun. İnşallah bu günlərə Günel balamıza həmən vəsaiti təqdim edəcək. Günel bala, xoş gördük səni. Necə sən, nə var, nə? İzləyicilərimiz darıxıb. Mən də onlar üçün darıxmışam, Eşənəm. Sizin üçün darıxmışam. Hamısı çox sağ olsun, Eşənəm. 50 manat yollayan əmim də çox sağ olsun. Allah ruzisinin başından tölsün. Yenə də deyirəm, Eşənəm, onların sayəsində bizim bu evimiz tikildi. Allah hamısının canı sağ eləsin. Allah şəhidlərimizə də rəhmət eləsin, Eşənəmim. Bayaq dediniz, bir xəstə qardaşım var imiş. Allah ona da şəfa versin. İnşallah tez zamanda sağlar, Eşənəm. İnşallah. Allah sizə də ömür versin, sağ sağlığı versin. İzləyicilərimiz bizə bildirir ki, bizim ekranların yaraşığı Günel balamız üçün çox darıxmışıq. Yəqin ki, bu günlərin və bugünkü videomuzda layiqlərimizdən biləcək ki, Günel balanın ekranda olması həqiqətən necə öz üstünlüyünü göstərəcək. Ceyran bacımız da bu günlərin bizimlə çəkilişdədir. Ceyran bacımıza dəyərli izləyicilər, inşallah yaxın aylarda, yaxın günlərdə gözəl bir qızıl hədiyyə olunacaq bizim bir xeyirxah əmimiz tərəfindən. Hələ ki adını açıqlamıram, dualarını əsirgəməyən Ceyran bacı. İnşallah. Qazı, sən də Allah canını sağ eləsin, göndərən də Allah kömək olsun, şəhətlərimizə Allah rəhmət eləsin, əsgərlərimizə dəyilsin. Təşəkkür edirəm, minnətdaram. Deməli, Günel bala, qeyd etdim, sənə qazanalım. Ukraynadan Rizvan əmi, yəni evimizin tikintisi başlanandan qutaran bir günə qədər öz əlindən gələn dəstəyi etdi və sonuncu səfərdə ümumilikdə vəsait yollamışdı. Bax, bu 50 manatı da sənin üçün yollamışdı. Çox sağ olun, Allah cibin həmişə dolu olsun, Allah balalarını saxlasın, çox sağ olun. Təşəkkür edirəm. Hə, Ceyran bacı, sənə də ən sonuncu səfər maddi yardımlar göndərilmişdi. Bu göndərilən yardımlardan üstünlük təşkil edən Mirəli Mirməhəmməd balamızın adındandır. Biz Lənkəran şəhərində olduq. Mirəli Mirməhəmməd balamızın qonağı oldu. Atası isə yenə salam söylədi. Allah kimin olsun. Hacı Nurlan qardaşımız. Gəl, Allah kimin olsun, Allah ötsün başına köksün. Allah sənə canı sıra etsin, onu da bağlanır. Sənə bağlanır, Allah da həmişə ümür etsin. Təşəkkür edirəm. Deməli, Ceyran bacı, sizə göndərilən vəsaitləri ümumiləşdirmişəm, cəmləmişəm. 619 manatdır. 619 manat. İstəyirsən, bir-bir deyəm kim göndəribdir. Yəni, özün dua elə də, hamısına ümumi dua eləyərsən. Deyəcəm kimlər yollayır. Duanı ümumi eləyərsən. Deməli, sonuncu səfər, ən sonuncu səfər 10 manat Mingəçevir şəhərindən İbrahim Şahsənəm adından 500 rubl Mirəli Mirməhəmməd balanın adından, 500 rubl Mirəli Mirməhəmməd balanın adından, 10 manat Dəriyə Günəş adından, 25 manat Mingəçevirdən Günay Vüsal Vüsalə adından, 15 manat Mingəçevirdən İbrahim Şahsənəm adından, 500 rubl Tümenin Noyabriski şəhərindən Murad Türmədən Allah qapısını açsın, 1000 rubl Gürcistanlı İfrat qardaş, 500 rubl bir Allah bəndəsi, 7 manat Mingəçevirdən Şahsənəm İbrahim adından, 500 rubl
Çeryabiskidən tərəkəmə əmi, bəqələ bu tərəkəmə əmi də sənə gözəl qızıl sırqa verər. Allah sağ olsun. İnşallah dua elə, əminin bir arzusu var, yerinə yetişsin. Allah nə arzu varsa Allah ilə inşallah. Yarabiyyət Allah, həm kimi yazı olsun. Sən də mənim. Çox sağ ol. 10 manat Balakənli Ramin qardaş yolluyub, 1000 rubul Mirəli Mir Məhəmməd balanın adından, 500 rubul Surquddan İbrahim bala, 500 rubul Elman qardaş, 500 rubul Bahar Maya bala adından, 1000 rubul Astarxandan Naftalanlı qardaş, 10 manat Mingəçevirdən İbrahim Şahsənəm adından, 10 manat Elçin Pərviz və 500 rubul Avzabəddən Pərviz. Yəni, ən sonuncu göndərilən sizə yardımlardır. Bunu ümumiləşdirmişik. 619 manat vəsait edirik. Allah sizə nə qədər vəsait lazımsa, verək, xərcli pul eləyəsiniz. Nə qədərə ehtiyacın var ki, qazan? 5 manat. 5 manat? Nə qədər sən? Nə qədər ürək istəyir? Allah təala hansa yolsa var Allah qudursun versin. Sən də Allah canını sağ eləsin. Allah kimsə mahəd nə hürmət edirsə Allah təala əvəzin versin. Çox sağ ol. Allah şəhərimizə rəhmət eləsin. Əskərimizə dəyləsin. Allah ermənizə məhv eləsin. Sağ ol. Bizə 5 manat lazımdır. Bir 5 manatı mən Allahdan istədim. Hə. Dedim Allah nə var? Allah elə bir mayalı, elə bir pulunuz olur. Sən ödəkmir, onlar əhəmiyyəsi. O da sənə olmaq göndərdir. 5 matının işin üzərir. Bu da sənə yox. Yox, çox verə bilərəm. Sən 50 mat verir, 100 mat verir. Nə, mənim də, tiyəsən. Yəni, nə qədər ehtiyac verir? Yox, 5 mat verir. 5 mat verir. Bax, sən. 619-dan 5 çıxanda nə qalır? 614 manat. 14. Yaxşı, çıxmıram, o sənin hala qoşmur. 619-un qaldığı yerdə, onu mən verdim sənə. Sağ ol. 610, hələ 1 manatda üstə qoyuram, 620 manat olsun. Köy Allah nədir qabiləsin, nədir? 1 manatda üstə qoyuram, 620 manatın olsun bu. Allah nədir qabiləsin, Allah səndə əskərimsin. Çox sağ ol, var ol minnətlərim. İnşallah dəyərli izlədim, videomuzun sonunda bir gözəl ürək açan xəbərimiz olacaq. Ola bilsin videomuzun sonunda, ola bilsin ortasında. Yəni, sevindirici xəbər olur ki, Tərtər rayonunun Azad Qaraqoyunlu kəndində evdə yanan Habil əminin evinin artıq dam örtüyü vırdıqlıqlarıqdır. İnşallah çəkilişimiz olacaq, gedib çəkib göstərəcəyik sizə. Və Şəhid Məhəmməd balamızın evinin tikintisi üçün sonuncu göndərilən maddi yardımları da səsləndirmək istəyirəm. Hələ ki, Natiq qardaşın hesabı qarşımdadır, istəyirəm Natiq qardaşın hesabına nəzər getirəm. Deməli, Bakı şəhər vatandaş tələbəsindən Vüsal qardaşımız 50 manat Natiq qardaşın evinin tikintisinə yollamışdı. 500 rubl isə Gədəbəy sakini Emin qardaşımız. Natiq qardaşın 538 manat borcu var idi. Bu vəsaitin üstə biz gəldik. 50 Azərbaycan manatı 500 rubl. Bu da eləyir 61 manat. Daha doğrusu 538 manatdan 61 manat sifariyyət. Deməli, 538 üstə gələn 100 manat borc. Yəni Ergün ustamıza verdiyimiz 638 buradan da çıxırıq 61 manat. Bəli, 577 manat Natiq qardaşın 577 manat borcu var. 577 manat. Və Şəhid Məhəmməd balamızın evinin tikintisi üçün ən son göndərilən maddi yardımları səsləndirirəm. 3 manat Aqsu sakini Mirdamət qardaş yollayıb. Yəni Aqsulu Mirdamət. Allah qardaşa şəfa versin. Allah ömür versin Mirdamət qardaş sizə. 1000 rubul Göygöl rayonundan Razəddinin dostu yollayıbdır. 1000 rubul Tovuz sakini Aydın əmi. 1000 rubul isə Talış bacımız. İnşallah bugün bacımızın övladının doğum gününü də təbrik edəcəyik. Allah ömür versin inşallah. Və dəyərli izləyicilər yenə deyirəm, yenə xahiş edirəm. Hələ ki, ürək açan reaksiya görə bilmirik Şəhid Məhəmmədin evinin tikintisi ilə bağlı. Yəni, bu gedişlə, yəni bu vəziyyətlə biz artıq orada tikinti tikməyə belə getsə, deyərsən, necə deyərlər, başlaya bilməyəcək. Yəni, həqiqətən reaksiya çox zəifdir, çox zəifdir. Səbəb... Deməli, səbəblər var, səbəb gətirirlər, ancaq hələ ki, bunu açıqlamıram. İnşallah
son nəticədə açıqlayaram yəqin ki, niyə yardım zəif gəlir və səbəb nədir? Səbəblərdən biri də olur ki, elə bax bu gün bizə 20-yə yaxın şəxs yardım edən insanlardan zəh gəldi və elə rəy bölümündə də özünüz yəqin ki, oxudunuz, gördünüz. Yəni səbəb onu göstərdilər ki, əldə yarımçıq işləri qoyub başqa işə getdiyin üçün yardımlar dayanır. Yəni göstərilir ki, yəni yarımçıq qalan işlər görülməlidir ki, ondan sonra başqa işlərə başlanmasını. Bax bunu hələ ki 20 zəng, 20-yə yaxın şəxsin yardım edən şəxslər, yəni bunların içində bizə ən böyük maddi yardım edən Hacı Asım qardaş da var. Seryabskidən tərəkəmə əmimiz var. Müxtəlif insanlar var ki, yəni onlar bugün, dünənlə bugün 20 nəfərə yaxın şəxs bizə onu bildirir ki, yəni səbəb odur ki, cəmaat, yəni insanlar necə deyərlər, istəyir ki, əldə qalan yarımçıq işlər bitsin. Yəni orada bir yarımçıq, burada bir yarımçıq və xəstələrlə bağlı. Bəli, mən tamamilə razıyam xəstələrlə bağlı ki, hələ ki bir xəstəni biz nəticə əldə eləyə bilmirik. Yəni o vaxtı bildiyiniz kimi, deməli Elşən qardaşın düzdür. Böyrəyin əməliyyat elədik. Böyrəyində heç bir problem olmadı. Ayağında isə, diz qapaqlığında isə, yəni həkim özü bizə də qeyd elədi. Mən bunu sizə də, izləyicilərə də qeyd etdim ki, yəni həkim qeyd etdi ki, bu əvvəl bir gündən, əvvəldən burada əməliyyat normal getdir. Yəni biz etdiyimiz əməliyyat, yəni Bakı Oksigen Klinikasında o vaxtı mən çəkişlərə baxsanız, özünüz görərsiniz, qeyd etmişdi ki, yəni 50-50-yədir. Yəni müsbət tərəfdə ola bilər, amma mənfi tərəfi də var. Və Hüseyn balanın əməliyyatı ilə bağlı, yəni Hüseyn bala biz ilk gündən yardım yığanda qeyd elədi ki, yəni vəziyyəti çox acınacaqlıdır. Türkiyəyə getdi və Türkiyədə ilk əməliyyat olundu və həkim qeyd elədi ki, ikinci əməliyyat 6 aydan sonra olunmalıdır. Bu 6 ayın ərzində, yəni Türkiyədəki həkim, yəni sənəddə də yazıb və şifahi qaydada da qeyd edir ki, 6 ayın ərzində müəyyən müalicələr getməlidir. Yəni Şəhriyar qardaşım da Bakıya Hüseyn balanın aparmaqda məqsəd odur ki, Türkiyədəki həkimin dediyi kimi 6 ayın ərzində müəyyən müalicələr getməlidir. Bu barədə deməli Hüseyn balanın atası Mayıl qardaş da izahat verdi. Yəqin ki videoya baxmışsınız. Yəni səbəb budur. Biz deyəndə ki, misal üçün bizə kimsə müraciət edir, deyək ki 20 nəfər müraciət edir ki, filan yerdə xəstə var. Biz deyirik ki, yox, biz xəstələrə kömək eləmirik. Biz məsəl üçün ev tikirik. Bu 20 nəfər bizdən incir. Bizim başqa bizi başqa cür başa düşür. Bax, misal üçün Hüseyn balanı hər kəs gördü, hər kəs şahid oldu və Hüseyn balanın çəkməyə gedəndə mən birinci gündən qeyd etdim ki, bizi bura Hacı Rasim və Rusif qardaşımız yoldu. Yəni, orada da, onlar da bizə qeyd eləmiş ki, yəni Allaha pənah, yəni əlimizdən gələni edək. Yəni, o demək deyildi ki, 100% bu uşaq sağala bilər. Yəni, biz ehtimal elədik, hər kəs də vəsaiti yəni yolladı. İndi hələ ki, şükür Allaha, biz bəd danışmırıq. Tək ki, yaxşı olsun, biz də istəyirik ki, yaxşı olsun. Amma biz, növzəmbillah, Allah deyilik ki, canlını geri qaytara bilək. Yəni, biz əlimizdən gələni etdik ki, sağ olsun. Hər kəs bilir, hər kəsin Allah heç kimin evində xəstə eləməsin. Yəni, çox insanların yəni, bu başına gəlib ki, xəstəsinə nə qədər vəsait töküb, nə qədər müalicəsinə əziyyət çəkib, ancaq sonda nəticə olmuyor. Yəni, bu bizim səhvliyimiz ya da ki, bizim hansısa bir necə deyərlər, qabaqçadan hansısa bir saxta işimiz deyil. Bir sakin kimi, bir insan kimi ümid elədik Allaha ki, ya Allah, sən elə kömək ol. Biz də əlimizdən gələnə elədik. Hər kəs istəyir, hər kəsin də ürəyindən keçdi ki, sağ olsun, gözəl nəticə olsun. Yəni, bunun günahkarı mən deyiləm. Mən də bir insan kimi, mən də bir sizin kimi
Mən də öz yardım eləmişəm. Həm öz cibimdən, həm də kimlərəsə xahiş eləmişəm ki, yardım eləsin. Cəbar xala ilə bağlı. Bax, Cəbar xalanda biz həkim deyirik. Mən diaqnoz qoymuram. Cəbar xala xəstə deyir ki, mənim dərdim budur. Mənə bu qədər vəsait versəniz, mən sağlaram. Biz də bunu işıqlandırdıq Cəvahiri xalanı və yaxud xəstənin öz dilinlə. Xəstə özü müraciət edir ki, problemim budur, bu qədər vəsait yardım eləsəniz, mən sağlaram. Mən də xəstənin dilini çəkirəm və göndərilən vəsaitdə aparıb çatdırırıq xəstəyə. İndi xəstə sağalmırsa, onun günahkarı yenə deyirəm, mən deyiləm, mən heç kimə və vəsait yığılanda heç kimə 100% və qarantı vermirəm ki, bu xəstəni mən sağaldacaq. Mən həkim deyiləm, mən sadəcə bir ortada vasitəçiyəm ki, köməkli eləyəm, insanlardan müraciət eləyəm, köməkli eləyəm. Bu belədir. Qaldı da digər xəstələrə, yəni paşa qardaşa, bax, paşa qardaşa da biz, bax, çox adam istəyir ki, yardım eləyəm, amma mən açıq deyirəm, yəni paşa qardaşın, efirə də hər kəs baxır, istəmirəm çox şey deyəm, amma çox insan istəyir ki, paşa qardaşın da malicəsi ilə bağlı müraciət eləyəm, yardım eləyəm. Amma yenə deyirəm, nəticə yoxdur. Müsbət nəticə əldə edə bilmərik. Müəyyən yüngüllük, müəyyən necə deyirlər, ağrı kəsici, ağrılarına biraz köməkli eləyə bilər. Amma ayağa durub yerimə şansı yoxdur. İndi bu çəkilişdən sonra ola bilsin, mənə kimsə tənqid edəcək, kimsə mənə ağzına gələn sözü yazacaq. Mən olana deyirəm, rast ki, siz yazırsınız ki, Elşənin necə xəstələrə yığdığı pulun heç bir faydası yoxdur. Mən də məcburam ki, açıq deyəm ki, yəni bax, vəziyyət belədir. Sabah paşa qardaşa da biz 10.000, 15.000 manat yardım edəcək, nəticə olmayacaq. Yəni mən heç kimə söz verir və heç kimə də əmin eləmirəm ki, siz 10.000 verəsiniz, falan xəstə sağalıb yeriyəcək. Mən birinci xəstəyə şəfanı verən Allahdır. İkinci də ki, həkimdir. Həkim əgər onu deyirsə, bunu sağaldacam. Sonra nəticə heç olursa bunun günahkarı biz deyirik. Biz istəyirik ki, xəstə sağalsın. Əgər bu sağalmırsa, bu bizim günahımız deyil, xəstənin günahıdır. Nəsə, Allah bütün xəstələrə şəfa versin, tək ki, hər kəs xəstəlikdən sağalsın inşallah. Belə, günəyə. Bəli, şirin, ömrün sürün, üzün. Kərəm əmin ağa, rədək vurur. Məhcabda yazacaq, yaxşılıqdır. Qatalım. Kərəm baba, çox sağ ol. Bizə çox qəmanla yardım edir. Biz kimsəni rəhmət edirik. Təşəkkür edirəm. Ha, Kərəm əmi nə? Deyirəm ki, həmişə Kərəm babam da çox sağ olsun. O da bizə çox dəstək olub. Təşəkkür edirəm. Ha, dəyərli izləyicilər, bizdən bu qədər. Yəni Günel balamızın evində çəkilişimiz bura qədər. Evdə çəkməyə ehtiyac yoxdur. Bir də çəkirəm, Kərəm babam qohumam yedələdi bizə. Ay, maşallah. Səhətə çəkilir Kərəm babası, günələ nə alıq? Mübarəkdir, mübarəkdir. Sağ olsun Kərəm əmi, Allah qazancını bol, ömrünü uzun eləsin. Kərəm dayı, həqiqətən dəyərli izləyicilər, günəl balıya çox yardım elədi. Minnətdaram Kərəm əmiyə, Allah cibini dolu, ömrünü uzun eləsin inşallah. Və Salman əmi də, Salman qardaşımız da sağ olsun. Günel bala üçün gözəl paltar yuan aldı, hədiyə etdi. Təşəkkür edirəm, ay gülü. Hə, indi rahatçılıq var da. Bəli, şey. Sizin sayənizdə mənə dəstək olan əmin-əmin bibilərin sayəsində yaşanam. Allah hamınızın canınızı sağ eləsin. Təşəkkür edirəm. Əlah, evimiz həmişəki kimi gözəl. Əlavə şərhə ehtiyac yoxdur. Gedir Ruslan. Hə, Ceyran. Hayçan. Çox sağ ol. Çox özünə yaxşı bax. Allah sənə ömür versin. Ay Ceyran. Həmişə razı qalsın. Allah sənə bağlar gözlərini çərləsin. Çox sağ ol. Hər kəs bizə kömək etsə Allah təala bağlar gözünə dəyməsin. Çox sağ ol. Günə sənə sağ ol. Dəyərli izləyicilər, çəkilişimiz davam edir. Deməli biz gözəl bibimizin adı Zəminə bibimizə bu gün 25 manatlıq ərzah yardımı verəcəyik. Bizim Elnur qardaşımız Bakı şəhərində yaşayan, əslən Bərdə sakini. Övladı Tunar balamızın adından bu günlərim qardaş ehsan edibdi. Qardaşın balası Tunar balamız biraz səhhətində
yaranmış problemlə bağlı qardaş istəyir ki, böyük aləmizin xeyirxah insanları dua eləsin Turan balamıza. İnşallah Allah tezliklə şəfasını verər və biz 4 ailəyə qardaşın göndərdiyi vəsaitlə ərzaq almışıq. Bu ərzağın birində Zəminə bibimiz üçün verəcəyik. Zəminə bibimizdən inşallah təndir başında dua eləyər. Çox sağ olsun, Allah kömək olsun, Allah balasının şəfasını versin, Allah ruhsun bol eləsin. Siz də sağ olun, Allah köməyiniz olsun. Təşəkkür edirəm. Çox sağ olun. Axşamınız xeyir. Nətərsiniz? Sağ ol, qadınlar. Çox sağ ol. Bibi, Bakı şəhərində yaşayan bizim Elnur qardaşımız, övladı. Hə. Tunar balamızın adından vəsait yollamışdı ki, ehtiyacı olan ailələrə yardım edərsiniz. Hə, sağ ol. Gətirən də sağ olsun, göndərən də sağ olsun. Allah razı olsun, Allah qazancımızı bol eləsin. Onun da, sənin də. Kim bizə belə zəhmət çəkib, bizi yada salıbsa. Mənim bacım xəstədir. Özdə xəstəliyi başqa cür xəstəlikdir. Elə belə yüngül var da deyil. Kim bizi bax yada salırsa, Allah da onu yadına salsın. Allah qazancını bol eləsin. Sağ ol. Gətirən də ayaqlarımız var olsun. Onu göndərən də Allah canını sağ eləsin, balasını saxlasın. Cavansa Allah belə xoşbəxt eləsin. Nə bilim, sağ ol. Təşəkkür edin. Balasına dua edin. Allah belə xəstədir balası. Hə, belə xəstəlikdən əziyyət çəkir. Allah şəfasını versin, Allah yolunu açıq eləsin, Allah kömək eləsin. Sağ olun. Bax, hə. İnşallah. Bax, bacıma kim kömək eləyirsə, bax, xeyir tapır. Allah tala, bax, onlara kömək olacaqdır. Amin. Kim bizə kömək durursa, deyin, nə bilim, ayqa, bax, belə etdənə vəziyyətimiz belədir. Nə bilim, sağ olsun. Bax, onu göndərən də, gətirən də. Çox sağ olun. Allah onu da köməyinə çatsın. Allah onun belə şəfasını versin. Amin. Hə, bax o kimsə Allah onun şəfasını versin. Bizi kim yada salıbsa Allah onun canını sağ eləsin. Çox sağ olun. Allah belə onun şəfasını versin, sağalsın Allah təala xəstəlikdən. Minnətdaram. Dəyərli izləyicilər, biz gördüyünüz kimi Habil əminin həyətindəyik və yanan evin artıq dam örtüyü vurulubdu. İnşallah yerdə qalan işlər də tez bir zamanda başa çatar. Allah millətimizi var eləsin, Allah cəmaatımızı həmişə bir-birindən mehriban eləsin ki, cəmaatımızın mehribançılığı sayəsində bugün zərər çəkmiş bir ailə evini yenidən bərpa etməyə nail olur. Minnətdaram hər bir yardım edən insanlara. Bəli, artıq deməli, aynalar, qapılar da, plastik ayna qapılar da hazırdır. Deməli, evin, dəyərli izləyicilər, elektrik xətti də çəkilir. Burada iş həqiqətən çox sürətli gedir cəmaatın kömək ilə. Yəni, burada həm də insanlar fiziki tərəfdən kömək eləyir. Yəni, ustalar və digər işlər var ki, onları insanlar təmənnasız və könüllüdürlər. Salam, Habil əmi. Salam, xoş gəlmişsiniz. Allaha şükür, gözün aydın. Xeyli ürəyimiz açıldı. Sevindik, valla, evin dam örtüyünü. Allah köməklər olsun. Yaxşı köməkli elədilər, sağ olsunlar. Sağ bayrı, qaramız düşməsin. Çox sağ olun. Bayrı çıxaq əmin, zəhmət olmasın. Ha, buyur əmin. Allah köməklər olsun, Allah canlarını sağ eləsin. Hamı ürəklə köməkli edir, köməkli edənlərə minnətdaram. Allah bütün Azərbaycan xalqının canı sağ eləsin, təşəkkür edirəm. Dam örtüyü pulsuz vuruldu da? Pulsuz, pulsuz. Kənd sakinləri tərəfindən? Kənd sakinləri tərəfindən 5 zamanla bir qəpçisi vurdular. Ustalar kimdir, adları nədir, bilə bilər? Ustaların adı biri Teymurdu, biri də Cavid. Qapanın uşaqlarıdır. Qapanın uşaq, qonşu kəndin uşaqları. Qonşu kəndin, bax. Əlləriniz var olsun, qardaşlar. Qonşu, tənəsiz, ürəkli, 3 gün onu vurdular, təhvil verdilər. Qardaş, əlləriniz var olsun. Əllərinizdən öpürəm, qadanızı alım sizin. Var olun ki, belə bir ailəyə dəstək oldunuz. Sizin kim oğullar? İşimizi yan yön edir, gəlin hamamın üstün vurar. Həmən uşaqlar deyir. Bəli, belə oğullarımız var, dəyərli izləyicilər. Belə mərd oğullarımız, mərd ustalarımız var ki, gözünüzdə görsünüz,
çəkilişsiz, falansız, yəni deyək ki, haradasa çəkilişlə edirlər, haradasa bir reklam tutmaq üçün, amma özünüz şahsınız, siz heç bir çəkiliş olmadan, bax belə ürəkli ustalarımız var. Təşəkkür edirəm, minnətdaram. Mən deməli biz dəyərli izləyicilər özünüz görürsünüz neçə ev tikmişik. Biz yeganə usta Tərtər sakinini gördük ki, Xəqani qardaş Xəyəm kişinin evinin üstünü təmənnasız olaraq vurdu. Allah əvəzin versin. Allah inşallah zəhmətini itirmək. Allah köməklər olsun. Təşəkkür edirəm. Elektrikli kim çəkir? Elektrik kənd sakinidir. Müstəcəbin oğlu Agildir. Aa, Vandam. Vandam deyirlər də ona. Yox, da onu bilmirəm. Bax, mənə pulsuz deyəsənsə, gəlmə eləmir. Hə, pul. Agil dedi. Agil dedi, pulsuz çəkib verəcəm. Sıva da söz verir, bir qəpisiz vuracaq, sağ olsunlar. Hə, var olsun, var olsun. İndi pulla bağlı nəsə problem var, verək pul. Hələ ki, yox. Yəni, pulunuz var məndə, Ruslan, kitabı gətir, görək nə qədər var. Yekəni gətir, pulla bağlı problem yoxdur. Hə, lazımdır, bax, bu dəqiqə ödəyim. Hə, verəkdə pul ödəyim. Mən deyirdim, 1000 ödəyəm. Min min, amma elə bir mindən biraz az pulunuz var məndə. Nə, gücünüz çatırlar. Ha, başdı. Yox, yox, əgər iş gedirsə, verək, problem yoxdur. Sağ olun, təşəkkür. Uşaq vaxtı Vandam deyirdi, ona görə Vandam. Vandam oxşuyurdu, balaca. Hə, hə, gözlə. Bunu tutuq. Allah köməyiniz olsun, əziyyət çəkin. Çox sağ olun, onlara əyləşmək. Hə, o, o. Yox, yox, sizin sayəniz olun. Hə. Allah köməyiniz olsun. Yəni, oradan da bizim adımızı kim çəkir, kim dəstək olursa, Allah onu da bağlayır. Can, əmin, can, ürəyinə qurban. Allah qəbul etsin, Allah qəbul etsin. Ürəyinizə qurban olum, ay cəmal. Yəni, əsas üstüydü. Allah nə qədər o ürəyi yuxa adamlar var, Allah onu başından töksün. Gör nə işlər görüldü. Bu hamısı sizin hesabınıza, cəmatın hesabına, kəndin hesabına, Rusiyadakı yaxşı qardaşların hesabına, sağ olsunlar, hamısına təşəkkür edirəm. Ürəyin açılır, zəhmət olmasa. Ürəyin açılır, həm səhər oynayırdım. Özümün olun. Səhər oynayırdım. Allah həmçə səhər oynatsın, yaxşı mənada. Yəni bu xoş günlərdə qol qaldırasın. Belə işlərdə həqiqətən oynamağa dəyər. Allah qoysa, Allah qoysa, sıvaq da vırılsın, qolun üzəcəyik. Oğlu nişanlıdır. Evin açılışına oğlunu toyn edəcəyik. İnşallah, inşallah. Bax, bura planda yox idi. Hə. Həqiqətən, Hacı Namik. Namı deyirsiniz? Namı. Niyamədin. Niyamədin WhatsApp-da şəkil attı. Sevindiyimən durdum dedim, dərhal ora gedim. Allah səni sevdi. Deməli, Ruslan, bazarıq da verərsən. Bibi, 25 manatda ərzah məhsulu verəcək sizə. Elnur qardaşımız tərəfindən vəsait göndərilir. Allah kömək olsun. Allah kömək olsun. Allah əvəzim versin. Amin. Bakı şəhərində yaşayan Elnur qardaşımız tərəfindən. Sağ ol. Deməli, Havil əmi. Bizdə sizin 624 manat vəsaitiniz var. 624 manat. Allah. Sonuncu səfər kim yardım göndərdi, səsləndirmişəm, istəmirəm bir də burada səsləndirəm. Yəni, yəqin ki, sizin üçün maraqlı olar da, qoyub biləsiniz kim yardım edir. İzləyəcək bilir, sizin də bilməyiniz. Lav yaxşı olar. Deməli, Rusiyada yaşayan Bibi, Yevlaqlı İlqar qardaşımız 2000 rublun yolu etdi. Sağ olsun, sağ olsun. 10 manatın, sonuncu səfər deyirəm ha, 10 manatını Bakı şəhərindən, Siyazən qəsəbəsindən Elbrus qardaşı olubdu. Allah sağ olsun. 1000 rublunu Yakutudan Tahir əmi, yoldaşı Zəhra bibi ilə birgə. Sağ olsunlar. 10 manatın Bakının Şuvalan kəndindən bir qardaş. 500 rublun Surqutdan Tovuzlu qardaş. 1000 rublun Astara sakini Murad Fatma tərəfindən. 10 manatını Bakını Siyazən Elbrusun adını iki dəfə çəkdim deyirsən. Elbrusun adını iki dəfə çəkdim. Deyəsən, Elbrus səhv eləmirəm, bir dəfə yollamışdı, iki dəfə çəymişəm. Ebi yox. Deməli, 10 manat Daşqın ailəsi adından 500 rubul Padovskidən Ağzəbədili qardaş, 500 rubul Sənibər bacı, 4000 rubul Şəmkirli qardaş, 500 rubul Şəkinin Böyük Dəhinə kəndindən, 500 rubul Allah qapısını açsın, Habil qardaşımız Rusiyada türmədən. Sağ olsun. 500 rubulunu Kirov şəhərindən Emil Amir, 1000 rublunu Gürdistanlı İfrat qardaş, 2000 rublunu Ağzəbədi sakini Padovskidən qardaş yollayıbdı. Sağ olsun. Deməli, Ağzəbədi sakini, özür istəyirəm, Polat qardaş Elgin Kamal. Polat... Qardaşlar. Hə, Polat qardaşlar. Elgin qardaşlar. Hə, hə. Polat
qardaşı. Allah başlarına töysün. Ergin Kamal. 1000 rubl isə Məhərrəm Gədəbəyli yollubdu. Bu ən sonuncu göndəriləndi. Bundan əvvəl də 28 nəfər yollubdu. Artıq onu səsləndirmişəm. Bir nəfər. Bəli, bəli. İstəmirəm, deməli. Sağ olsun. Allah köməyiniz olsun. Qada, gedə Opelin bazarına. Az sonra da bir dənə bazar keçəcək, qadan alım. Sağ olsun. Allah onların hamısını başından qoysun. Allah əvəzin versin. Amin. İndi elə istəsiz pul verəyəm əmi. Əldə ayaqda işlənilir də, qadan alım. Elə kakras suvağa pul lazım idi. Mən ölüm eləmi? 1, 2, 3, 4, 5, 6, 7. Allah göz alatana rəhmət eləsin. Xırda yoxunuzdur sizdə? İçəmən. Deməli, mən 26 manat. 26? 26 manatınız var. Yox, cəb varsın. Bazı gibi, bu ərzaqdı, qəsdi, pesoqdu, çaydı, yağdı, vermək, yağdı, duzdu, nə bilim. Sağ olsun. Onu sağ da Elnur qardaşımız yolluyor. Sağ olsun. Allah əvəzin min qat versin. Amin. Kamerama git qələm getir, bana sənin adına. Deyirsən, sevinirsən. Allah həmişə sevindirsin. Sağ ol, sağ ol. Allah sizi də sevindirsin. Bütün cəmaatı sevindirsin. Başını hoş görmə. Başını orada qıtlı. Krisis elədik də bunu, burad var da. Elə? Hə, iki sütqə yatdı. Ərsan kamerandırsan. Həmin, nə qədət edir, onda 24 matınız qalsın məndə. Qalsın, qalsın, olacaq, qalsın. 6 mat yerin 24 qalsın. Hə, hə. Buyurun. Var. Nə gətdi? Ay, yaşı. Mənə xırda lazımdır 26 manat. Deməli, mən sizə verəcəm 650 manat. 1, 2, 3, 4, 5, 650. Hə. 650 manat. Namı gəlir də bura hacı namı. Hə, bayaq getdi. Görüşür yəni. Ay so, bu 22 manatda hacı namıya verərsən, deyəsən tərtərli qardaş göndərir. Özü bilir, telefondan danışırdı, elə dedim birdən gələrəm, gəlmərəm. Hacı deməli namıya verərsən. Tərtərli qardaş yollayır. Yaxşı, yaxşı. Özü bilir, telefondan danışırdı. Yaxşı. Hə, sağ ol. Oğram deyə bura başı gəlmişin. Belə əzizləyicilər, Allah hər birinizdən razı olsun. Bax bu 624 manatı kim göndəribsə 24 min peyğəmbər ona kömək olsun. Amin, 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 amin. Elə bir and olsun Allaha Məkkənin hacın qapısını açmışsınız. Bax elə Məkkə hac deyilən bir şey var. Ən müqəddəs bir şey. O qədər də bax belə bir işdir ki, buna yardım edirsiniz. Düz. Bax fərz edin ki, bir ailə gümansız bir vəziyyətdədir. Yağış yağır, qar yağır, qalıb ortalıqda. Yəni, bir ayaqqab deyir, bir kəstüm deyir ki, gedib alasan bazardan. Bu elə evdir. Buna yəni, bunun yenidən bərpası üçün ən azından 20 min manat pul lazımdır. Bir kətçi üçün, bir fəhlə baba üçün, bir susu üçün, yəni susu varan insan üçün bunu əldə eləmək, elə biləm, qeyri mümkündür. Amma bu günlərim bu işə kənardan ki, dəstək olunur, and olsun Allah, elə bil Allahın ən sevdiyi və ən gözəl sahibi. Bacadan tökür o pul Allah tanrı. Düz, düz. Allah köməkləri olsun. Allah var eləsin. Əlimizdən gələni yenə edəcəyik. Yenə müraciət edirəm xalqımıza, millətimizə. İnşallah dəstək olar. Bax, 1624 manat bura qədər sizə yardımımız olubdur. Çox sağ ol, Həşəm mənim. Çox sağ ol. 1624 manat. Halalı, halalı. Xoşunuz olsun. Mənim uşaqlarım... Allah köməkləri olsun. Mənim uşaqlarım Rusiyadan bu verilişlərə baxır. Böyük təşəkkürlər eləyir sizə qarşı. Sizə oradan hamısı deyir ki, gələndə ora biz qardaşlardan çoxlu salam deyir Elşən müəllimə. Elşən müəllim bu gördüyü iş dünyada bəyənilir. Dünyada. Nəinki Rusiyada, dünyada bəyənilir. Bu gördüyü təşəbbüs var. Bu, hər adam apşaq düzəldə bilmir. İndi mən rus dilliyəm biraz. Rus dilliyəm bu. Bu xeyriyyə cəmiyyəti deməkdir. Apşaq sözü xeyriyyə cəmiyyəti deməkdir. Hər adam bu işi görə bilmir. Biz də Rusiyada bunu görmüşük, dağılıb, görmüşük, dağılıb, görmüşük, dağılıb, görmüşük, dağılıb. Amma siz ki, neçə ildir bu işləri ki, görmüşsünüz. Mən oradan eşitdim ki, içəridə kasıb ailələrə siz 3 dənə ev tikdirmişsiniz. Həm, 4-də sayın azaltma, xayiş edir. Bu 6-cı evdir. Tərtər rayonunda, Tərtər rayonunda. 6-cı evdir ki, yəni 4-ünü özümüz tikmişik, 5-ini 0-dan özümüz tikmişik. 5 dənəsini sıfırdan tikmişdim. Allah köməyə. Səhv eləmirəm ki, Rüstan? Xeyr.
Buna da kömək eləmişik. Yani ev barəsində altında hava xoşunuz olsun. Allah kömək olsun. Natiq istəyirsən, gön qırağına şey qoy. Qoy qəşək görürsün. Bağırsınız, izləyirsiniz. Hamısına baxıram. Hala havadan bağırsınız. Elə bu bizə gələndən sonra. Eləmi? Əvvəldən baxmamışam, bilməmişam. Yaxşı olar inşallah. Allah böyükdür. Gəlin hamımız dua eləyin ki, bizə yardım eləyənin Allah balası olsun. 95% Rusiyada yaşayan insanlar eləyir. Elədir. Gəlin elə hamımız. Allah onları qənadının altında saxlasın. Dua eləyin ki, Allah Taala onları həmişə öz pənahında saxlasın. Dardan qurtarsın. Bəli. Onlar nə edeyim, necə eləyim deməsin. Onlar pula pul deməsin. İnşallah. Oldu əmir, çox sağ olun. Sağ ol, çox sevindim, vallahi ürəyim şad oldu. Əziyyət çəkdim, çox əziyyət çəkdim. Sabah gedəyə burada. Siz də sağ olun. Sağ olun. Sabahın sıvaq gəlməlidir. Ha, əla. Bax, ürəyə açsan işini toku çəkilir. Toku çəkilir. Az qalıbdır, toku da tutaraq. Mən elə biləm, şifir dəyməzsiniz. Fəskaliyyətiniz qalardı. Bunun yanıb. Yox, dəyişəcəyik. Axıdırıq. Çünki onu tutaraq. Hə. Həm də altı dəmimiz yanıb. Heç nə, Allah xeyir versin. Sağ ol, sağ ol, Həşəm bəy. Sağ ol, çox sağ ol. Gəlin, üç qanı qalın. Bu qar nə var, nə yox? Sağ ol. Vəziyyətiniz alın. Neynirsən? Hə, bu qar qocalmısan? Tanıdın məni? Mürşidin başçısı oluyor. O qədər mənim döyümüsən. Nizaminin, nızının, dostunun xalası oğludur. Deyəm, hə. Deməli, dəyərli izləyicilər, bildiyiniz kimi maşınımızda bir bazarlıq qalmışdı. Bu iki evdir. Hə, biri ayrı evdir, biri ayrı evdir. Bir ailədirlər. Elə, giriş üçün nədir? Salam, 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 nətərs. Deməli, həmmə Baş şəhərindən Elnur qardaşımız, övladı Tumar balanın adından ehsan elifdir. 25 manat dəyərində ərzaq məhsullardı, yağıdı, qəndi, pesoğu, çaydı. Allah verir, sağ olun, qardaşım. Çox sağ olun. Çox savab iş görübdür, sağ olsun. Çox savab iş görübdür, sağ olsun. Həm də şəhid ailəsidir bunlar. Elə mi? Hə, şəhid ailəsidir. Bunların 93-cü ildə döyüşdə bir iyit qardaşı gedibdir onun. Allah rəhmət eləsin. Qardaşı gedibdir onun. Zadın Azad Qaraqoyunlu... Məktəbi verirlər ama. Azad Qaraqoyunlu kənd orta məktəbinin adını verirlər Şükür Rəhimov adına. Eləyiblər, çoğurublar. Çox bir iyit yedib bu qapıdan. Bu da onun qardaşıdır. Hələ bir dənə də yenə invalid evlərində qız uşağı var. Burada. Hə, bilim, bax, bu da invaliddir. Hələ buna evlər tərəfindən onu heç bir çəkilişə, heç yerə aparmayıblar bunu. Allah şəfasını versin. Safa, neçə ildir bunu gəzdirirlər. Nə şeydir, bunu qucaqda gəzdirirlər, qolundan tutub çıxardırlar şöyle. Görsən, bax, özü gəldi, oturdu. 19 yaşı var. Siz bugün elə bir savab iş gördünüz ki, bu Allahın altında... Televizyon kodunu alanda xahiş edirəm. Çəkilişə düşməsin, gəbərəyəm, zəhmət olmasın. Hə. Hələ o vaxtı, bunların evləri zəlzələdə dalıb partdı, elə-elə partdaq qalıbdı. Partladı, evlərini dalıb, bir manat bir yerdən bunlara yardım eləmədilər. Yazdılar, kulonka tutub evin dalına, gəl, çək yanan oranı görürsən. Kulenka tutdular, yaşadılar bu iki qışı. İki qışı. Allah özü kömək olsun. Allah özü kömək olsun. Allah özü kömək olsun. Allah kömək olsun. İnşallah yaxşı olar. Allah kömək olsun. Yaxşı olar inşallah. Vüqar, özün yaxşısın. Vüqar neçə yaş var əmi? 51. Nə bilim, indi... 51 yaşı var. Kimin ürəyindən nə keçir bunlar üçün yardım verməsi? Yardım bunlara, yəni biz... Ərzaq yardımı edəcəyik. Həcə gedib gəlir o adam elə belə. Ərzaq yardımı edəcəyik. Onlara kim yaxşılıq eləyirsə, təsəvvür edəcəyik, həcə gedib gəlir. Biz bilmirdik belə bir ailənin olduğunu. Amma ərzaq yardımımız olur. Yaxşı da ailədirlər, yaxşı da kətdə xeyir şər adamıdırlar. Nə bilim, kömək duran adamdırlar. Bunun özü kimsə nəsə aksir eləyir, bir aksaqqal kimi gedir oradan kömək eləyir, yardım eləyir, qaldırır yuxarı. Məsələn, elə yaxşı ailədirlər, çox yaxşı ailədirlər. Ataları Bəlkə 50 traktorist olubdur. Kolxozun kolxoz vaxtında, Sovet hökumətinin vaxtında becərmə traktorundan 200-300 hektar yer becərirdi. Anaları 10 hektar yer vurdu çıtmanla. Bunlar da indi Allahın işidir. Görsən bax, cavan qız uşağı, onun tayları hamısı institutda, ərdə. Amma bir dənə ona qarşı mən biləm ki, hələ birinci çəkilişdir gəlmişsiniz siz bura. İnşallah yardım eləyəcəyik. Bu aliyə yardım eləyəcəyik. Ərzaq yardım. Dəyərli izləyicilər, əziz xeyirxalq insanlar. Yə, bura bax. Baxın bu aliyəyə qadanız alım sizin. Yardımınız olsa bax xahiş edirəm bu aliyəyə 100 manat, 50 manat. Yəni ərzaq yardımı, pul yardımı. Bəli, kimin qülübündən nə keçsə bax bu aliyəni mənə təhdid eləsin ki, bu aliyəyə gəlin baş çəkim tez. Mən şəxsən çıxış eləyirəm ki, o adam təsəvvür eləsin ki, bura 10 manat göndəribsə 10 min manat verib gedib həcə gəlibdir elə bil o adam. İnşallah, bax, çəkilişdə 100% bilirəm ki, Gürdistanın Muğanlı kəndindən bizim gözəl qardaşımız var ki,
belə ailələri özü bizə çerez YouTube tapıb yolluyor ki, bu ailəyə apar yardım elə. Gözəl, simpatiklik. Allah qorusun, Allah qorusun. Həqiqətən gözəldir, həqiqətən gözəldir. Allah ömür versin. Adın nədir? Tüçən. Allah sənə ömür versin, gözəl bala. Danış, utanma, danış. Neçə yaşı var? 20-nin içində. Ay Allah, sən özün şəfa ver. Ya Rəbbim, sən özün şəfa ver. Anadan gəlmə belədir. Yox, sonradan olub, deyəm. Hə. Sonradan olub. Baxsaq mikrofondan uşaq ifridi getirib də. Mən müraciət edirəm elimizə, obamıza, cəmaatımıza. Bu spesial mən bilirəm bütün rayonlarda, bütün kətlərdə xeyrə üçün doğulmuş oğlanlar var. Analar var, bacılar var. Bu ailəyə kömək əllərin yetsinlər. İnşallah. Bu ailəyə mütləq kömək olunacaq. Mütləq, mütləq. Yəni pul kimi, ərzaq kimi, kimin əlinə nə gəlsə. Nə qılbından nə çıxır? Yəni bu ailəyə mütləq. Mən bilirəm ki, kömək olacaq. Belə ailələr bizim yardım edən insanlar üçün həssas ailələrdir ki, daimi diqqətdə saxlayırlar. Bunun qardaşı sənə dəyərən bəlkə də öldürməyibsə bir 200 erməni öldürür və heylə iyi dedi. Heylə iyi dedi. Bu qar... Sən bu qarın atasısa? Yox, qardaşı. Qardaşsın. Atam rəhmətə gir. Allah rəhmət eləsin. Şükürdür, ölən şükürdür. Bu qar budur. Bu da invaliddir, xəstədir. Bu qar qəşək qabaq qoçaq idi. Qabaq qoçaq idi. Çox güclü işləyirdi. Bir dənə eldəniz var, o durur eldəniz. Hə? Eldəniz var idi, yolunur. Hə, hə, o da durur. Hə, bu qar nəfaslərini dalaşırdı. Yadına gəl bu qar. Mən çıxılı uşağı idi. Yadınlar uşaqlar. Ay, balaca, 20-25 ilin söhbətidir. 26 ilin söhbətidir. Bax, Mürşid dayımın toyu, Mürşid dayımın nəvəsi vardı. Hə. Olubdu 90, bilmirəm, 4-də, 93-də olubdu. Bax, bu qarla eldənizi orada dalaşdırırdılar. Amma bu qar döyürdü onu. Yadımlar da Vaqif Qeyliyev dalaşdırırdı. Nizami ilə Vaqif. Nizamin dostudur bu. Nizami baxırda bizim çəkilişləri. Moskvada bizim yanımızda. Bilirəm, baxır, çəkilişə baxır Nizami. Baxır. Yardım da eləyir tez-tez. Bizim yanımızda da. Denən Nizami, sağa salam göndərirəm. Denən. Denən salam göndərirəm. Denən buradan bu qardan. Denən. Denən Nizami, salam göndərirəm. Denən vəkəsə Doluya göndərir. Denən Doluya göndərir. Salam. Doluya, Doluya, denən sigaret pulu. Denən ki, denən ki, 100 litr spiritin pulu göndər gəlsin bəri. Nizamiyə denən 100 litr spiritin pulu göndər gəlsin bəri. Yaxşı, sağ olun, Allah razı olsun. Əziyyət çəkdiniz. Halalınız olsun, halalınız olsun, halalınız olsun. Allah kəməniz olsun. Amin inşallah, amin. Kim, mən olun, bura baxı. Buranı çəki. Dörünə kasıb alədilər. Allah kəsirin üzün qara eləsin. Yaxşı olar. Allah böyükdür. Sağ ol, bəli. Kasıbı da yaradan Allahdır, milyoner də yaradan Allahdır. Bəli. İnşallah bir gün qapı açar. Allah qapısını açacaq. Amin ya Rəbbi. Bax, bu da kətçinin həyəti, kətçi. Bax, Qaraqoyunun cəmaatı torpaqla dolanır da. Qaraqoyunun cəmaatının dolanışığı budur. Nə qədər sal etdiyimizə yardımlar gəlir. Onun heç birisini bildirmirlər bu aliyyə. Keç arxaya, o vaxt zəlzələdə evin dalı patladı. Keç oran çək. Hayl elə də qalıb oranı, heç kəs nə qədər yazdı. Hara yazdı, gəlib onu, heç kim gəlib onu. Zad eləmədi, düzəltdimədi. Deyirə bax. Deyək, kulem qatıb yaşayırlar. Yaxşı olar. Zəlzələdə oldu. Gedəyəm, inşallah yaxşı olar, Allah böyükdür. Sağ ol, sağ ol. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, biz artıq videomuzun sonuna, həm də elə gözəl anına çatdıq. Bugün də bizim xeyirxah ailəmizin İnsanlarının doğum günüdür. Bizim Talış bacımız, Astara sakini olan dəyərli bacımızın bugün övladı Səbinə balamızın 12 yaş tamamı olur. Gəlin bu münasibətlə Səbinə balamızı təbrik edib Allahdan
gözəl gül balamıza uzun ömür, can sağlığı arzu edəyən və bugünkü Səbinə balamızın doğum gününə Bərdədəki dostları Arzum, Ömər, Məryəm və digər dostlar da gəlib eşitdilər ki, bu günlərim Səbinə bacılarının Rusiyada dost ad günüdür və gəlibdilər ki, biz də Səbinə balamızın, bacımızın ad gününü birgə qeyd edəyin. Buyurun, kimin nə ürək sözü var? Buyursun, desin. Yəqin ki, böyük Aysudur. Aysudan başlayaq. Təbrik edirəm, 100 yaşasın. Məktəbə girsin, məktəb tortun kəsək. Ay, maşallah. Ömər. Təbrik edirəm. Təbrik edirəm. Təbrik edirəm. Təbrik edirəm. Ay, kişi adamsınız. Təbrik edirəm. Çox gözəl. Biz də təbrik edirik. Günə gün olsun. 50-ci, 100-cü yaşının tortunu kəssin. Yesinlər, bizə qismət olmaz 100-cü yaşı. Amma Səbinə balamıza inşallah qismət olar. Buyur Aysu. Bugün Azad Əmin doğumun ad günüdür. Onu da təbrik edirəm. 100 yaşasın. Adı nədir? Ömər. Bəli, bu günlərim usta Azad qardaşımızın övladı Ömər balamızın da doğum günüdür. Elə gəlin Ömər balamızı da təbrik edib ona Allahdan uzun ömür, can sağlığı arz edəyim. Ömərdən başlayır da həmişə. Ömər, nuş olsun. Qəkəm çay. Ha. Sağ ol, Aysu. Sanki bu işlərdə kömək edirsən bizə. Allah səndən razı olsun. Bax, Nijinqurov şəhərində Nazım babanın da ad günü olacaq. Nazım baba da deyib ki, mənim ad günümdə uşaqlara gəşək badımdan dolması pişirərsiniz, badımdan dolması yeyərlər. Yaxşıdır badımdan dolması? Bəli. İstəmirsən? Arzu, badımdan dolması istəmirsiniz? Tort deyil, badımdan dolmasının tortu. Bax, görsən Nazım baba, uşaqlara xoşuna gəlmədi. Sən nə deyirsən ki, uşaqlara badımdan dolmasının tortunu pişirdirəcəm. Əmi deyil, əmi. Sənin qadanı alım, ə. Sənə canım qurban. Dəşə geçsin, Ömər. Vallahi bundan gözəl nə ola bilər? Adamın ürəyi açılır. Uşaqlar şirin-şirin tortdan yeyir. Uşaqlar. Uşaqlar istəyirsiniz hər gün ad günü olsun. Hə. İstəyirsiniz? Onda kökələrsiz də qadana. Ya da ki şəkərə tutularsınız. Ömər, ən çox sən istəyirsən ad günü olmağı. Hə, bəli. Bəli. Deyə uşaqların doyunca veriyəsin, harcı. Tortdan. Ustan, Səbinə balamızın doğum gününə münasibət ilə Səbinə deyirsin. 100 yaşasın, sağ canına, uzun ömrə, can sağlığı arz edirəm. Atasına, anasına, layiqli bir övlad olsun. Təşəkkür edirəm. Dəyərli izlədiyiniz çəkilişimiz sona çatdı. Bugünkü ikinci videomuz. Allah hər birinizdən razı olsun. İnşallah sizlərlə sabah görüşəcəyik. Birinci videomuzda və qismət olsa ikinci videomuzda. Hər birinizdən xahiş edirəm ki, videomuzu bəyənin ki, bizim bu çəkilişlər daha çox şəxslərə gedib çatsın və daha çox şəxslərin maddi dəstəyi ilə biz də daha çox insanlara yardım edə bilək. Allah hər birinizdən razı olsun inşallah. Dostlar, bir çay içək, videomuzu hazırlayaq. İşimiz tək video çəkməklə bitmir, həm də videonu hazırlamaqla bitir.